Dəyərli dostlar, dəyərli tamaşaçılar, hal-hazırda Lerik rayonunun Rıvarut kəndindəyik, şəhid ailəsinin evindəyik. Az öncə paylaşmışdım, qəzalı evində. Hansı ki bu evdə, yəni yaşamaq mümkün deyil. Yəni ev çox qəzalı vəziyyətdədir. Vəziyyət çox ağırdır və bununla bağlı şəhid ailəsi icra hakimiyyətinə müraciət edibdir. Baxmayaraq ki dəfələrlə müraciət olunubdur. Ancaq heç bir evlə təmin olunmayıbdır. Halbuki yəni şəhid ailələri evlə təmin edilməlidirlər və bu evin də ağ bir şeyi bu evdə yaşaya bilmir. Ona görə ki ev çox qəzalı vəziyyətdədir. Yəni burada yaşamaq qeyri-mümkündür. İndi şəhidin qardaşına söz verəcəm. Özü ətraflı danışsın bu haqda. Mübariz müəllim, zəhmət olmasa özünüz ətraflı danışardınız. Buyurun. Ətrafından Hacı Mübariz, şəhid Saxovat Hacıyevin qardaşıyam. Vəziyyət göz qabağında. Bəli, Vəziyyət olduqca göz ağırdır. qabağındadır. Biz ev mən onlardan kömək istədim. Mən ev doğrudan da bizə yəni hökumət pul ayırıb. Şəhid ailələri üçün ev tikirlər. Onları Habil Məlikov satır. Baxın, ev tikilir Lerik rayonunda, ancaq şəhid ailəsi, bax siz şəhid ailəsiniz, ala bilmirsiniz, Ala bundan yararlana bilmirim. Yəni bilmirsiniz. əgər pulu Bəs kim varsa, alır bax əgər onu? 5.000 kimin pulu var, verir, alır. Yəni 5.000 Be 5.000, ödəsəniz. bəli, 5.000 pul Habil Məlikov alır, evi satır. Hı-hı. Satır şəhid ailələrinə faktiki evi satır. Hı-hı. Deməli, mən onlardan xahiş elədim, dedim, bəs anamı gətirə bilmirəm. Deməli, havalar istiləşir, Bakıda qala bilmir. Bu evi Bəli. heç olmasa gəlin təmir edin. Bəli. Aha, buyurun. Ona görə də bu Habil Məlikov məni şəxsən təhqir elədi. Hı. Mən anamın adından getmişdim ora. Deməli Habil Əli bəy məni təhqir edirsə, mən anamı təhqir edir. Mən anamın adı, anamın səlahiyyətli nümayəndəsiyəm. Bu adam necə olur şəhid ailəsini təhqir edə bilər? Nəyə görə təhqir eləməli? Bu şəhid ailəsinə qayğı göstərmişsə, bu təhqir nədir? Bax, neçə Bu ildir siz söyüş ev nədir? oçretindəsiniz də, növbəsindəsiniz? Neçə ildir? Bəlkə 15 ildir ev növbəsində. Bəs nə üçün vermir? Nə, Vermir də rüşvət tələb edir pul istəyir, sizdən? rüşvət istəyir. Rüşvət kimin pulu var getsin alsın. Hətta mənim qulağıma elə gəlir ki, Habil Məlikov deməli öz qohumlarına şəhid ailəsinin evini verir. Aha, öz Mən qohumları. xahiş edirəm Lerik icra başçısından, Rövşən müəllimdən. Belə insanlar sizin adınızda ləkə gətirir. Prezidentin adına ləkə gətirir. Belə insanlarla işləmək sizə layiq deyil. Bir onu araşdırma aparın. Görün bu Habil Məlikov nə işlərlə məşğuldur. Əgərləri Habil Məlikov şəhid ailəsini təhqir edirsə, bu nə deməkdir? Öz anasına demə hörmət eləməyən adam. Valideyninə hörmət eləməyən adam, qohum əqrabasına hörmət eləməyən adam, deməli onun əlinin nə desən gəlir. Şəhid ailəsini təhqir eləmək nə demək? Mənə çatmır. Mən gündə onun qapısını döyməmişəm. Siz onun yox, 25 il, dövlət 27 idarəsinin qapısını ildir. döyürsünüz də, 20, düzmü? bəli, mən Yəni onun onun qapısını qapısını, o döymürsünüz. kimdi ki? Bəli. O mənim qardaşımla yaşıddı. Yaşıddı. Şəhid olan Şəhid qardaşınızın. qardaşımla yaşıddı. Mən ona sual vermək istəyirəm. Sən o vaxtı yaylıq bağlamışdın başına. Yaylıq bağlamışdın. Haradaydın? Niyə sən gedib sən burnun qanamadı? Və yaxud sənin tayfanda biri niyə gedib burnu qanamadı? Bəs bu bizim qəhrəmanlarımız getdi, canından keçdi. Bunlara qiymət vermək əvəzinə sən onun ailəsini təhqir edirsən. Sən özün təhqirə layiqsən. Nə qədər təhqir var, siz ona layiqsiniz. Yox, biz şəhid ailələri, biz o təhqirlərə layiq deyilik. Biz nümunəvi ailə olmuşuq. Gedin kəndə sorğu aparın. Sorğu aparın ki, biz şəhid ailələri o qədər məğrur yaşamışıq. 27 il ərzində bir dəfə biz dövlətin icra başçısının qapısını döyməmişik. Ancaq indi məcburam mən. Məcburam ki, qapısını döymüşəm. Mənə kömək elə. Bu kömək eləmək əvəzinə məni təhqir edir. Bu nə deməkdir? Bizi ancaq erməni, şəhid ailəsini erməni təhqir edə bilər. Erməni təhqir edə bilər. Hansısa məmur gəlir,
Mənim haqqıma girir, mənim haqqımı yeyir, hələ üstəlik məni də təhqir edir. Sən kim olursan məni təhqir Bütün edir? şəhid ailələrinə, yəni bax burada münasibət bu cürdürmü? Yəni rüşvət verməyənlərdən gedir. Məsələn, xanım, Bəli. burada məsələ aydındır. Bəli, Bizim bəli. kənddə iki şəhid var. Aha. İki şəhidin evi, gör bu gündədirsə, O siz evdə bu. təsəvvür edin də Aha. rayonda vəziyyət nətər. Bəli. Habil Məlikov rayonda vəziyyəti nətər eləyib ki, bir kətdə iki şəhid ailəsinin ikisinin də evi dağılıb illər ərzində, 5 ildir dağılıb. Bir dəfə gəlib maraqlanmır ki, sən ay şəhid ailəsi, sən harada qalırsan? Belə bir abırçılıq olar. Çox təəssüflər olsun. Bizim millətimizə, bizim dövlətimizə yaraşmır belə şeylər. Habil Məlikov kimi insanlar nə qədər ki orada vəzifədə oturublarsa, biz nə Qarabağı alarıq, nə də istəyimizə nail olarıq. Belə insanlar təmizlənməlidir. Belə insanlar süpürülməlidir. Bəli. Tamamilə haqlısınız. Bugünkü tələbiniz onun vəzifədən kənarlaşdırılmasıdır. Çünki o vəzifəsindən sui-istifadə Bəli, edərək şəhid vəzifəsindən ailələrini təhqir sui-istifadə edir, edir. insanları təhqir edir. Bəli, insanları təhqir edir. Aydındır. Ümumiyyətlə, bununla bağlı icra başçısına müraciət Mən etmişsinizmi? icra başçısına müraciət məktubla yazmışam. Məktub hər halda gedib icra başçıya çatacaq. Müvafiq organlara da mən Münasibət bildirib mi icra başçısı? münasibət hələ ki məktub yayın gedib çatmayıb, məktubla müraciət eləmişəm. Aydın. İndi səlahiyyətli nümayəndələrlə mən Allahın köməkliyi ilə indi bu vəziyyət belə yarandı. İndi Allah qoysa biz bir şəhid ailəsi olaraq bilirik ki, bir neçə kəndində maraqlanmaram. Görün bu Habil Məlikov bu kətdə demək, bu iki şəhid ailəsi bu gündədirsə, görün orada vəziyyət necədir? Bəli, biz digər xoşa gəlməz Bəli, mən araşdırma bəli, aparacağım. xoşa Mən gəlməz bir halları müstəqil insan eşitdik. kimi şəxsiyyət olaraq araşdırma aparacağım. Ki bu insan vəzifəsindən sui-istifadə Bəli, edir. sui-istifadə edir. Tək şəhid ailəsini yox, kənd sakinlərini Bəli, təhqir əlbəttə, edir. kənd şəhid ailəsini Deyək ki, təhqir heç edirsə. kimin dərdinə çarə olmur da. Vəzifəsindən istifadə edir ancaq necə deyərlər, rüşvət Ancaq yığmaqla rüşvət yığmaqla məşğul. məşğuldur. Bu da bizim mentalitetimize uygun değil. Belə insanlar ne kadar var yine deyirəm. Biz hiç neye nail olmalı. Müraciətiniz var mı sonda kiməsə Ben yine harasa? deyirəm. Ben müraciətim var. Ben Prezident İlham Əliyevə müraciət edirəm. Ben Merivan Xanım Əliyevə müraciət edirəm. Ben Qənirə Paşayevə müraciət edirəm. Ben Lerik İcra Başçısı Rövşən Bağırova müraciət edirəm. Mən çox xahiş edirəm. Bu araşdırma aparsınlar bu Məlikov haqqında. Bu Habil Məlikov Lerik'te bu oyunları çıxardır. Buna bəziləri göz yumur. Bunun hakkında araşdırma aparsınlar. Araşdırma aparsınlar. Görsünler bu adam ne işle meşgul. Bu niye şehit ailesini təhqir edilir? Neye göre təhqir edilir? Çok sağ olun, teşekkür ederim. Yayım canlıydı, inşallah sesinize ses verirler. Lerik rayonunun kentlerinden birindeyim.